İçkilerde ovudursan kalbini. Duman duman sigarette itirsen. Min bir dəfə qayıdırsan yanıma. Min bir dəfə üst çevirib gedirsən. Yollar daha əzbərləyib izini. Telefonun zənglərimə qapalı. Hələ məğrur aparırsan özünü. Hələ səndə ürəyimin açarı. Məktublarım giley dolu fikirlər. Məktublarım ürəyimin qisası. Aramızda məsafələr tikilər. Xəbərimiz olmaz belə, qadası. Heyrətimdən yıxılmışsan heçliyə, ümidimin qanadı yox uçmağa, ürəyində küçə yoxdur keçməyə, ürəyinin qapısı yox açmağa. Bizim üçün bitib daha kəlmələr. Ürəyimiz min vüsalla ovunmaz. Çox çalışdıq. Çox çalışdıq, bu qədəri bəs edər. Bundan sonra alınmaz, alınmaz.